Salam. Bugün sizə marşrut dayanacağından avtovağzal metrosuna 10 dəqiqəlik məsafədə, yəni marşrutdan oturursan marşruta avtovağzal metrosuna 10 dəqiqəlik məsafədə 55 kvadrat metr sahəsi olan yeni təmirdən çıxmış 2 otaqlı mənzil çəkib təqdim edirəm. Mənzilimiz tam təmirlidi gördüyünüz kimi. Girişdə solda belə bir mətbəx düzəldilib, hazır. Yeri isti poldu giriş hissənin, hamam tualetdən həmçinin. Yataq otağı yerləşir. Yataq otağının qarşı tərəfində balkondur. Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərinin girişində. Qiymət də çox yaxşı, münasib qiymətə təklif olunur. 16 mərtəbəli yaşayışlı binanın, yeni tikili binanın hündür birinci mərtəbəsində yerləşir. Qiymət 58 min manatdır.